13 gündür ki müzakirə olunan mövzu 7 saylıq stipli internatın məktəbində 8 yaşlı Nahid Cavadovun döyülməsi iddiasıdır. Düzdür, fotoları yayılan kimi rəsmi qurumlar açıqlama verdilər ki, döyülmə faktı olmayıb və uşaq sadəcə olaraq yıxılıb. Dünən axşam saatlarında balaca Nahidin məktəbin direktoru tərəfindən döyüldüyünü bildirən videosunun yayılması isə yenidən gündəmi qarışdırdı. Hətta o qədər ki, məsələnin araşdırılmasını Təhsil Naziri Mikail Cabbarov şəxsən öz nəzarətinə götürüb. Nərmin Adil qızının reportajı. Suraxanı rayon 7 nömrəli xüsusi internat məktəbinin direktoru və 8 yaşlı Nahid Cavadovun döyülməsi məsələsində adı halan digər şəxslər Təhsil Naziri Mikail Cabbarovun qərarı ilə müvəqqəti olaraq vəzifələrindən kənarlaşdırıldı. Faktla bağlı isə Suraxanı rayon polis idarəsinə başlanan araşdırmalar nəticəsində toplanan materiallar Suraxanı rayon prokurorluğuna göndərilib. 8 yaşlı Nahidin döyülməsi məsələsi isə bir anda ölkə gündəminə gələrək ictimaiyyəti çalxaladı. Əslində balacanın döyülməsi haqqında fakt 2 gün bundan əvvəl ortaya çıxmışdı. Bütün mətbuat bu haqda yazandan sonra məktəbin aid olduğu Təhsil Nazirliyi və Döyülmə Faktını aparan Daxili İşlər Nazirlikləri açıqlama verərək əslində hadisənin döyülmə olmadığını bildirdilər. Verilən məlumatda deyilirdi ki, Nahid Cavadov məktəbin sanitar qovşağına yıxılıb və başının aldığı zərbə nəticəsində səhəri gün gözünün altına qan sızıb. Amma dünən sosial şəbəkələrdə uşağın döyülməsi ilə bağlı etdiyi çıxış bütün açıqlamaları alt üst etdi. İndi hər kəsi bir fikir düşündürür. Nahid Cavadovun döyülməsi ilə bağlı yayılan xəbərlər və bu görüntülər nə dərəcədə reallığı əks etdirir? Əgər həqiqətən də uşaq döyülübsə, onda bu faktı kim və niyə gizlətmək istəyir? Elə bütün bunları yenidən araşdırmaq üçün bugün Təhsil Nazirliyinin deinstitutlaşdırma mərkəzinin əməkdaşları 7 nömrəli xüsusi internat məktəbində olublar. Hazırda Təhsil Nazirliyinin əmri ilə komissiya yaradılmışdır və hal-hazırda komissiya öz işinə başlamışdır internat məktəbində və hal-hazırda məktəbdə tam normal iş fəaliyyəti davam edir, dərslər davam edir və hər hansı bir problem məktəbdə yoxdur. Maraqlı faktlardan biri isə budur ki, körpələrini uşaq evində unudan ailənin birdən balaca Nihadı yad etmələridir. Bugün məktəbin önündə çəkişdə olan vaxt Nahidin babasının açıqlaması diqqətimizdən yayınmadı. Oğlum gəlməyim hamımızdan anası. Gəldi soruşdu, uşaq deyir baba, mənim müəllim vurmuyor. O uşaq bana deyir baba, getdim ayaq yoluna, ayaq yoluna gedəndə ayağım sürüşdü. Mənim evladıma olur, nə olar, mahkum təzik göstərə bilər. Tam 3 gündür ki, bütün medianın müzakirə mövzusuna çevrilən bu hadisə babanı yalnız Nahidin açıqlamasından sonra narahat etməyə başladı. Hər halda bu da araşdırılması ciddi olan məsələlərdən biridir. Onda deyim ki, hələ bir müddət bundan əvvəl 7 sari internet məktəbi diqqət mərkəzində idi. Təhsil müəssisəsinin müəllim kollektivinin əksəriyyəti uşağın döyülməsində adı hallanan direktor Afaq Əskərovadan şikayət edərək, onun tərəfindən təhqirlərə məruz qaldıqlarını və cavab verəndə isə işdən qovulacaqları ilə bağlı hədələndiklərini bildirirdilər. Kirdəki artıq onun bütün hesablarını, nətədim, bizə qarşı olan təxribat işlərini, təzliklərini, ört basır elə ki, öz yoldaşımız, özümüzündə artıq dözülməz həddə çatıb dözə bilmirik. Gəldi, laf yaxşı, qarşıladıq, dedik, çox sağ ol, bizlə işləyəcək. Sonra yavaş-yavaş, hə, biz də sevindik ki, bizim bu mənim dərdimi, sərimi bilir. Bu direktorla mən işləyə bilərəm. Sonra vaxt keçdi, müəllimlər arasında ucuya başladı mübahisələr, müəllimləri, əsassız yerdə danışmalar. Hər halda fakt farklılığında qalır. Suraxanı rayon prokurorluğu məsələni araşdırıb yekun qərar verəndən sonra hər şey aydınlığa qovuşacaq.